Əziz kanal izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində satışa çıxmış iki otaqlı mənzil təqdim edirik. Hal-hazırda mənzildə giriş qapısını görürsünüz. Burada giriş qapısıdır. Girişdə, dəhlizdə belə bir şkaf yığılıb. Evdə nə görürsünüz? Qiymətə daxil evin içində qalır. Belə bir geniş dəhlizimiz var. Yataq otağımız, döşəmə bambuk parketli, orijinal 2 otaqlı, ümumi sahəsi 62 kvadratlı, yataq dəstə evin içində qalır, mənzilin baxışı, yataq otağının baxışı parkadır, kupçalıdır, geniş həyəti, yeraltı dayanacağı, lifti, yeni tikili binadır, orta mərtəbədə yerləşir, 4-cü mərtəbədə. Burada bizim qonaq otağımız yerləşir, qonaq otağında gördüyünüz lüstr qalır. Kombisi hazır işləyir vəziyyətdə, su qazışıq daimidir, bu otağında. Pəncərəsi, baxışı parkadır. Sanitar qovşağımız, duş kabinası hazır vəziyyətdə. Və nəhayət mətbəx. Mətbəxdən balkona çıxışımızdır. Kombisi balkonda qurulub. Evdə nə görürsünüz, hamısı qiymətə daxil evin içində qalır. Və mətbəx. Mətbəximizdən çıxırıq balkona. Balkondan da qabağa açıq, mənzərə, parka baxır. Qiymət 102 min manatdır. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.